Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Azərbaycan-Ermənistan dövlət sərhədinin Kəlbəcər rayonu istiqamətində dekabrın 8-ci gecə saatlarında Ermənistan silahlı qüvvələrinin törətdiyi növbəti təxribat nəticəsində hərbi qulluqçumuz əsgər Əliyev Asif Adil oğlu şəhid olub. Oxaz xəbər verir ki, onun nəşi bugün axşam saatlarında doğulduğu Siyəzən rayonuna gətirilir. Yaşadığı evdə vida mərasimi keçiriləndən sonra şəhid Şirvan Şəhidlər xiyabanında torpağa tapşırılacaq. Allah rəhmət eləsin.